Əziz və dəyərli şagirdlərim, biz sifətin dərəcələri mövzusunu davam etdiririk. 42-ci suala baxırıq. Demək, 42-ci sualda nəyə görürük? Burada iki dənə bizdə açar var. Həm boy isimdir, bunun artikli olmalıdır. Həm də ki, among sözü, yəni among the children uşaqların arasında and, yəni sözün, kömək sözü bizdən istəyir. Deməli, üstünlük dərəcəni bizdən istəyir burada. Deməli, üstünlük dərəcə burada, deməli, belə çıxıda bilərik də, yəni B variantını çıxırıq. Mor müqayisəni bildirir, maç müqayisəni işlənir, qalır burada A ilə D variantları. Üstünlük dərəcədə həmişə nə olmalıdır? Z artikli olmalıdır, o burada var, elə D variantı da burada. Best talented, Z yoxdur, həm də ki burada olmalıdır, Z most talented, yəni D variantındakı kimi. Keçirik 46-cı sualı, burada maraqlı sualları seçmişəm, sizə göstərmək istəyirəm. 46-cı sualda nə var? Zən var, bildiyimiz kimi zən müqayisəni göstərir. Deməli, müqayisə olmayanları çıxırıq. Getdi, bunu çıxırıq. Deməli, bunu saxlayırıq. Bunu saxlayırıq. Burada yar var, bunu da saxlayırıq. Deməli, A, D, Y variantları arasında qalırıq. Yəni, müəllim üçün bunları asandır, baxan kimi tanıya bilir, amma şagird üçün burada çaşqınlıq yaranır. Hansı formanı götürmək olar? Onlara fikir verin. Qayda beləncə nədir? Match, üstəgəl, müqayisə dərəcəsi. Baxıram, match, müqayisə dərəcəsi, deməli, strong, tək hecalı olduğu üçün ER şəkli cəlavə olunub, bu düzdür. Bəs niyə SE variantları səhvdir? Match yenə burada strong-a var, bu hissə düzdür, amma mor artıq burada artıqdır da belə götürəkdir, yəni bu işlənməməlidir. Mor işlənəcək müqayisədə çox hecalı sifətlərlə. Və burada əgər ER varsa, yenə də həmin qaydadan istifadə edirik, mor burada artıqdır, deməli A variantı doğrudur. 48-ci suala baxırıq. T köməksiz sözdən sonra adi dərəcə işlənməlidir. A dərəcə baxırıq. EST üstünlükdür. ER deməli müqayisədir. MOR müqayisədir belə götürək. EST üstünlükdür. Deməli D variantı görürsünüz necə burada işlənir. 53-cü suala baxaq. Deməli burada görürük ki uşaqlar köməkçi söz yoxdur. Köməkçi söz olmasa fikir verin həmin cümlədə boşluqdan sonra isim var yoxsa yoxdur. Bəli, boşluqdan sonra isim vardır. İsim varsa ismin artikli olmalıdır. Burada artikl yoxdur, burada yoxdur, burada yoxdur. Deməli qalır aynən y. İşimiz fikir verin nə qədər asanlaşdı. Bir var 5 variant üzərində işləyəsiniz. Bir var indi 2 variant üzərində işləmək lazımdır. Fikir verirsiniz ki, interesting çox hecalı olduğu üçün onun üstünlüyü the most interesting olmalı idi. Deməli bu səhv formada olacaq A variantı. 54-cü suala baxırıq. Burada da uşaqlar, eksperiment nə deməkdir? Yəni, eksperimentdir, təcrübədir, isimdir, ismi nəyə olmalıdır? Artiklı. Yoxdur burada, burada da yoxdur, burada da yoxdur. Qaldı A ilə B variantı. Yuxarıda dediyim kimi, çox hecalılarla the most işlənir. Deməli, bu best forması səhvdir, qaldı B variantı. 59-cu sual. Yəni, bu da çox maraqlı suallar içindədir. Deməli, maraqlı sualdır. Yadda saxlayın. A little, much sözlərindən sonra müqayisə dərəcəsi gəlir. Deməli, həm də burada zən vardı. Müqayisə dərəcəsini göstərir. Deməli, bizə iki dənə müqayisə dərəcəsində olan sifət lazımdır. Fikir veririk. ER-ı varsa, deməli, mora ehtiyac yoxdur. Most üstünlük dərəcəni göstərər. Bu doğrudur. Bu hissə doğrudur, amma bu səhvdir. Deməli, burada ER olmalı idi, bu da səhvdir. Deməli, Y variantı doğrudur. 60-cı suala baxırıq. Deməli, burada ikinci tərəfini işləyə bilərsiniz. Zən varsa, ikinci tərəfdə müqayisə olmalıdır. Deməli, bu hissə doğrudur. L də zən forması demişdim, yoxdur. Bu səhvdir, bu səhvdir. Deməli, bu doğrudur. Aynən B variantı arasında qalırıq. Deməli, bu ER burada varsa, uşaqlar da mora ehtiyac yoxdur. Yəni, bu yanaşma ilə də səhvi çıxıb, B variantını götürə bilərsiniz. Amma onu da sizə deyim ki, L də ilə old nın fərqi odur ki, deməli, zənlə old işlənəcək, kimdənsə yaşsa böyüksənsə, deməli, orada old da zən götürürük. Amma mənim böyük qardaşım, mənim böyük əmim, mənim böyük bacım, yəni bu tipli sözlər deyirsinizsə, o zaman elderdən istifadə edirsiniz. My elder brother, mənim böyük qardaşım. 60, deməli 8-ci suala baxırıq. 68-də yenə uşaqlar zən varsa, deməli müqayisədən istifadə edirik. İlk öncə nə eləməliyik? Biz tapmalıyıq ki, sifət
Çox hecalıdır, yoxsa tək hecalıdır? Bu zaman deməli comfortable'dan söhbət gedir. Çox hecalı olduğu üçün onun müqayisəsi more'dan düzəlməlidir. B variantından istifadə edirik. İki sualımız qaldı, onu da işləyək, bitiririk. Deməli 71-ci sualda nəyə fikir verir? Həm burada isim var uşaqlar. İsmi nəyə olmalıdır? Artiklı olmalıdır. Burada yoxdur, görürsünüz. D variantında Z artikli var. Həm də I had ever seen, yəni had ever, have ever formaları varsa, bunlar nə vaxtsa gördüyüm, nə vaxtsa oxuduğum, nə vaxtsa rast gəldiyim an, yəni üstünlük dərəcəni bizdən tələb edir. Ona görə biz də burada bad sözünün sifətini, üstünlük dərəcəsini götürdük. 72-ci suala baxırıq. 72-ci sual deməli, yenə burada isim var. İsmi nəyə olmalıdır? Artikli olmalıdır. Yəni artikli yanaşmasına baxanda, o nöqtəyə nəzərdən baxanda bunların heç birində artikl yoxdur. Burada B variantı olmalıdır, bu 100%-dir. Amma yenə də dəqiqləşdirmək üçün I have ever forması varsa, deməli nə vaxtsa sin gördüyüm ən həyəcanlı, ən gözəl oyundan söhbət gedir. Üstünlük dərəcə tələb olunur. Ona görə biz burada B variantını götürdük.